Salam değerli dinleyiciler. Yazın Çoxya verilişinin növbəti buraxılışı efirdədir. Ötən verilişimizdə sizə dünya şöhrətli yazıcı Lev Tolstoy'un Çar 2. Nikolaya yazdığı məktubu səsləndirmişdik. Bugün sizə səsləndirəcəyimiz yazıya keçməmişdən əvvəl, böyük yazıcının Hərb və Sülh romanından bir cümləni oxumaq istəyirəm. Günümüz üçün aktualdır. Əgər yararsız insanlar birləşərək böyük bir qüvvə əmələ gətirirsə, namuslu insanlar da beləcə birləşməlidirlər. Axı bu çox sadə bir işdir. Bugün dinləyəcəyiniz yazı isə Səadət xanım Cahangirə aiddir. Dinləyin və dinlədin. Kim nə deyir desin? Ən böyük uğursuzluqlar bizim böyük xəyallarımızı gerçəkləşdirmək imkanımıza güvənsizlikdən irəli gəlir. Daha dəqiq desək, özümüzə inamsızlığımızdan. Bu həqiqət bəlkə də ən çox Azərbaycan reallığına aiddir. Problem ondadır ki, böyük uğurlar qazanmaq şərtləri ağır olan bir mühitdə çox zaman insanın öz gücünə inamı da sarsılır. Çevrədəki baskılar, yalanlar, qanunsuzluqlar, əngəllər istər-istəməz insanı ruhdan salır. O halda da başlayırıq başqalarının uğurlarına həsrətlə baxıb kök sötürməyə. Daha düşünmürük ki, dövlət quşu heç kimin başına durduğu yerdə gəlib qonmur. Heç kimin əldə etdiyi nailiyyətlər də ovucuna göydən sehirli alma olaraq düşmür. Unuduruq ki, uğurun sirrini tapmış cəmiyyətlər də o mərhələyə gəlib çıxana kimi bizim qədər ağrılı, acılı yollardan keçib. Niyə özümüzə bu qədər inamsızıq? Niyə günümüzü başqalarının qazandığı nailiyyətlərə baxıb ah çəkməklə keçiririk? Niyə xilasımızı kənarda axtarırıq? Bilirsiniz niyə? Özümüzü, öz gücümüzü, öz imkanlarımızı düzgün qiymətləndirmədiyimizə görə, gözümüzün düz önündəki şansları qaçırdığımıza görə, həyatımızı dəyişmək, yeni düzən qurmaq, irəli getmək üçün yanında yer ala biləcəyimiz potensiallı insanları düzgün dəyərləndirmədiyimizə görə, uğurun sirri bu hekayədəki kimi insanların özünə inamında deyilmi sizcə? Bir gün məktəb direktoru 3 müəllimin yanına çağırıb deyir, siz sistemdə ən yaxşı və peşəkar pedagoglar olduğunuz üçün seçilmiş 90 zəkalı şagirdi sizə verəcəyik. Bu şagirdlərin gələn ildə eyni bacarıqla çalışıb yaxşı təhsil alacaqlarına ümid edirik. Həm müəllimlər, həm də şagird və valideynlər bu qərardan məmnun qalırlar. Dərs ili bitən zaman şagirdlər şəhərdəki başqa şagirdlərə görə göstəriciləri 20-30% daha uğurlu olur. Müdür yeni hər üç müəllimi yana çağırır. Bir etiraf etmək istəyirəm. Əslində o 90 nəfər ən zəkalı şagird deyildi. Onlar orta səviyyədən biraz yuxarı olan şagirdlərdi ki, siyahıdan təsadüfən seçmişdik. Bunu eşidən müəllimlər yüksək uğurun öz öyrətmə qabiliyyətləri ilə ortaya çıxdığını düşünürlər. Amma məktəb müdürü deyir. Daha bir etirafım var. Siz də ən uğurlu müəllimlər deyildiniz. Adlarınızı bir torbanın içində doldurduğum kağızların arasından təsadüfü seçdim. Siz inandığınız üçün uğurlu oldunuz. Onlar da elə. Bax, əsl həqiqət budur. Qazanmağın başlıca sirri özünə güvənərək çalışmaqdır. Çətinliklərə, əngəllərə, badalaqlara baxmadan dirənişlə çalışmaq. Bacaracağına mütləq şəkildə inanaraq çalışmaq. Kənardakı boş boğazları, ərincəkləri və ətalət basmışların atmacalarına fikir vermədən çalışmaq. Bu xalqdan heç nə çıxmaz. Deyənlərə inad olaraq çalışmaq. Hər kəs bacarar, biz yox. Cəfəngiyyatını puça çıxarmaq üçün çalışmaq. Həqiqətən biz niyə bacara bilmirik ki, Gürcüyə, Ukraynalıya baxıb nə qədər kök sötürəcəksiniz, nə qədər öz gücünüzə, ağlınıza, uğur formulunuzun tutacağına şübhə ilə yanaşacaqsınız, nə qədər Saakaşvililərin, Paraşenkoların boyuna sevinəcəksiniz, onların hansısa yad planetdən gəldiyini düşünürsünüzsə, yanılırsınız. Ətrafa daha oyaq gözlə baxsanız, onlardan daha qətiyyətli, daha cəsur, daha layiqli namizəd olduğunu da fərq edərsiniz. Ətrafa ayıq gözlə baxsanız, çox şeyin fərqini ayırt edərsiniz. Uğur qazanmaq üçün böyük imkanların olduğunu da.